Noyabrın 11-i axşam saatlarında öndə Ukrayna ordusunun 26-cı briqadası olmaqla Rusiyanın bir müddət öncə saxta referendumdan özünə birləşdirdiyi Xerson şəhəri azad edilib. Bu barədə məlumatı rəsmi olaraq Ukrayna prezidenti Volodymyr Zelenski şəxsi Instagram hesabında paylaşıb. Görüntülərdə yerli əhali ilə Ukrayna ordusunun qələbəni qeyd etməsi, insanların küçələrə axışdığı görünür. Zelenski bildirib ki, Ukraynanın bütün torpaqları bu şəkildə işğaldan azad ediləcək. Həmin görüntüləri təqdim eləyirik. Видно. 28-я бригада.